Şamaxı rayonunda törədilən müəmmalı qətlin üstü açılıb. Hadisə Şamaxı şəhərinin Azadlıq küçəsindəki 52 salı mənzildə qeyd alınıb. Şəhər sakini 57 yaşlı Bağırova Badam Abdüləli qızı naməlum şəxs tərəfindən öldürülərək meyti yaşadığı evin həyətindəki köhnə su quyusuna atılıb. Qadının meytinin gizlədilməsi üçün onun üstünə daş və torpaq ağac atılıb. Şamaxı rayon polis şöbəsinin əməkdaşları itkin düşən Badam Bağırovanın meydini quyudan çıxararaq, müayinə üçün Respublika Patoloji Anatomiya Birliyinin Şamaxı rayon şöbəsinə təhvil veriblər. Qətli törətməkdə şübhəli bilinən mərhumun ögey oğlu Rəhim Bağırov saxlanılaraq istintaqa təhvil verilib. Göstərən əraziyə baxış keçirilərkən quyuda Bağırova Badam Abdüləli qızının üzərində zorakılıq əlamətləri olan meydi aşkar edilmişdir. Fakta görə rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Qeyd olunan hadisənin Bağırov Rəhim Hacıoğlunun birbaşa tərəfindən törədilməsinə əsaslı şübhələr olduğundan o şübhəli şəxs qismində tutulmuşdur. Hazırda istintaq hərəkətləri davam etdirilir. Araşdırma zamanı məlum olub ki, mərhum Badam Bağırova bir neçə il öncə dünyasını dəyişən həyat yoldaşının ikinci arvadı olub. Onun ərinin birinci arvadı və oğlu həmin evdə yaşayır. Qonşuların hamısından, hamısından bir-bir get, soruş, bir-bir müsabiqə hamısından şanssız adam idi, heç kiminə iş olan adam idi. Sakit, səssiz. Badam xanımı ağıllı, qabiliyyətli, belə zəhmətkeş, evladına dəstək olan, evladının tərbiyəsində məşğul olan bir adam kimi tanıyıram. Şahid edirdi ki, mənə imkan vermirlər evdə dolanım. Həyətdə gəzib, nə bilim, hamamda çimim, belə-belə sözlər deyirdilər. Dəfələrlə orqan işçilərinə də gidib şahid edirdi. Rəhim Bağırov daha əvvəl 8 il məhkumluq həyatı yaşayıb və bu yaxınlarda həbsxanadan çıxıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Gülşən Aslanova, Cavanşir Seyfəddinoğlu, Şamaxı.